Bahar qızı, kösa və keçəl, bahar bayramının gəlişini bildirən milli adət-ənənələri özündə tərənnüm etdirən rəngarəng geyimli qızlar. Görüntülər Məmmədli kənd tam orta məktəbindəndir. Hami intizardadır, kösanın xurcunu hardadır? Rəngi gözünə Abşeron rayon icra hakimiyyətinin tədbirlər planına əsasən bahar bayramının gəlişi ilə əlaqədar olaraq Novruz şənliklərinin keçirilməsinə başlanılıb. Direktor Könül Hüseynovanın rəhbərlik etdiyi Məmmədli kənd tam orta məktəbində keçirilən tədbirdə rayon təhsil şöbəsinin əməkdaşları və pedaqoji kollektiv iştirak edib. Məktəb daxilində bayram sayağı bəzədilmiş tədbir Novruz gəlir, yaz gəlir adlanır. Tədbirdə Novruzun mənşəyi, tarixi kökləri haqqında danışılıb. Bahar bayramının yazın gəlişi ilə əlaqədar keçirilən kütləvi xalq tədbiri olduğu vurğulanıb. Diqqətə çatdırılıb ki, Novruz UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınıb. BMT Baş Məclisinin 64-cü sessiyasının iclasında martın 21-i Beynəlxalq Novruz günü elan edilib. Kəndində əzizlənər, yaşıl donlu səməni deyil mağdırdır. Burada biz bu məktəbdə biz Novruz tədbirini təşkil elədik. Burada öz personajlarımız Kösa, Keçəl, Bahar qızı əks olunublar. Novruzun məzəli personajları Kösa və Keçəlin meydanda olması bayram şənliyinə yeni ahəng gətirib. Küllü evdən gəlirəm. Kösa, nə gətirmişsən? Qoşunluğu innabı, püstən ağıl badamı, kör qoğalı paxlava. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.